vaxtınız xeyir olsun. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin Azərbaycan Televiziyası ilə birgə layihəsi olan Multikulturalizm verilişində yenidən xoş gördük sizləri. Bugünkü verilişimiz böyük şəxsiyyət, müdrik siyasətçi, görkəmli dövlət xadimi, Azərbaycanın ümummilli lideri Heydər Əliyevin xatirəsinə ithaf olunub. Verilişimizin qonaqları isə dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri müavini Gündüz İsmayılov və Mənəvi Dəyərlərin Təbliği Fondunun icraçı direktoru Mehman İsmayılovdur. Hoş gəlmisiniz. Hoş gördük. İllər öncə Ulu Öndər vətənimizin gələcək uğurlu inkişafı üçün Azərbaycançılığı dəqiq ideoloji hədəf seçdi və öz müdrik uzaq görən siyasəti ilə əsrlərlə formalaşmış çoxmədəniyyətlik anlayışını, çoxmədəniyyətlik ənənəsini inkişaf etdirdi. Eyni zamanda keyfiyyətcə yeni bir mərhələyə yüksəltdi. Elə gəlin biz də bugünkü söhbətimizə məhz bu məqamla başlayaq. Tolerant və multikultural Azərbaycanın inkişafında Heydər Əliyev imzasında. Birincisi ondan başlamaq istəyirəm ki, tolerantlıq və multikulturalizm Azərbaycan xalqının yüksək mənəvi keyfiyyətidir, xüsusiyyətidir. Bu, Azərbaycan xalqının əsrlər boyu formalaşmış mədəniyyətidir, yüksək bir mədəniyyətidir. Və bu yüksək mədəniyyət, bu yüksək mənəviyyat artıq Azərbaycanda dövlət siyasətidir. Və bunun dövlət siyasətinə çevrilməsi, dövlət siyasəti kimi həyata keçirilməsi isə sizin də qeyd etdiyiniz kimi Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Mən oradan başlayayım ki, tolerantlıq, beynəlxalq tolerantlıq günü 1995-ci il noyabr ayından etibarən qeyd edilməyə başlayıbdır. Çünki həmin ildə, noyabrın 16-sında UNESCO-nun baş assambleyası tolerantlıqla bağlı bəyannamə qəbul edib və həmin bəyannamə qəbul edildiyi gün 16 noyabr dünyada beynəlxalq tolerantlıq günü kimi qeyd edilir. İlk dəfə regionda beynəlxalq tolerantlıq günü isə məhz ulu Öndərin təşəbbüsü ilə 1999-cu ilin 16 noyabr tarixindən bütün regionda ilk dəfə olaraq Azərbaycanda qeyd edilməyə başlayıb. Həmin gün Ulu Öndər Azərbaycanda fəaliyyət göstərən dini konfensiyaların nümayəndələrini qəbul edib, onlarla görüş keçirib, müzakirələr aparıb. Amma rəsmi beynəlxalq tolerantlıq günü 1999-cu ildən qeyd edilsə də, o, dediyim kimi, Azərbaycan xalqının tolerantlığının, Azərbaycan xalqının tolerantlıq keyfiyyətinin tarixi uzundur. Qədim bir tarixi var. O cümlədən də multikulturalizminin. Əslində o tolerantlığın nəzərdə tutduğu prinsiplərin siyasət olaraq həyata keçirilməsi isə 1999-cu ildən öncə başlayır. O dövrdən başlayır ki, Ulu Öndər artıq ikinci dəfə hakimiyyətə qayıtmışdı. Dövlət din siyasətinin əsasını qoymuşdu və bu din siyasətinin həyata keçirilməsində başlayacaq prinsiplərdən biri də məhz tolerantlıq idi. Bu özün nədə göstərirdi? Məsələn, ilkin dövrlərdən etibarən Azərbaycanda fəaliyyət göstərən müxtəlif dini konfensiyalara məxsus ibadət evləri, Rus pravoslav kilsəsi, ümumiyyətlə xristiyan məbədləri, məcidlər, ziyarətgahlar, sinagoglar Sovet dövründə hansı ki müsadirə olunmuşdu, təyinatları dəyişdirilmişdi. Bu abidələr, tarixi dini abidələr dinindən asılı olmayaraq yenidən dindarların istifadəsinə verildi. Önəmli addımlardan biri bu oldu. İkinci önəmli addım nə oldu? Dövlətin din sahəsinə, dini konfensiyalara, dini icmalara qayğısı. Dini icmalara dövlət tərəfindən bütün mümkün, o dövrdə təbii ki, iqtisadi problem idi, Azərbaycan işğalla üz-üzə qalmışdı, 1 milyon məcburi köçkün var idi. Buna baxmayaraq, dini icmalara, dini konfensiyalara dövlət tərəfindən mümkün dəstək göstərildi. Məsələn, qısa bir müddətdə baxmayaraq ki, iqtisadi imkanlar buna imkan vermirdi, amma Bibi Heybət məscidinin bərpasına başlanıldı. Eyni zamanda dövlət xətti ilə olmasa da, amma birbaşa dövlətin dəstəyi ilə xristiyan məbədləri, sinagoglar qısa bir müddətdə fəaliyyət açıldı.
Və ən əsası isə ondan ibarətdir ki, dövlətin iqtisadi imkanları genişləndikcə, eyni zamanda fəaliyyət sferaları genişləndikcə, din sahəsinə diqqət, qayğı daha da artdı. Ən önəmli cəhət nədən ibarət oldu? Tolerantlıq, multikultural dəyərlərin Azərbaycan xalqının o genetik fonduna hopmuş bu xüsusiyyətlərin dövlət siyasəti olması ilə yanaşı, həm də beynəlxalq səviyyədə təbliğatına başlanıldı. Məsələn, biz Azərbaycan xalqının tolerantlığı ilə, multikulturalizmi ilə həmişə fəxr etmişik. Bu bizim dediyimiz həqiqət idi. Amma Heydər Əliyevin məhz uzaq görən siyasəti nəticəsində bu artıq nüfuzlu beynəlxalq təşkilatların, beynəlxalq ekspertlərin, nüfuzlu dini liderlərin təbliğ etdiyi həqiqətə çevrildi. Necə? Məsələn, qısa bir müddətdə Roma papasının Azərbaycanda 2002-ci ildə səfəri oldu. Rus pravoslav kilsəsinin o zamanki rəhbəri 2-ci Aleksinin Azərbaycana səfəri oldu. İstanbul patriarxı Varfolomeyin Azərbaycana səfəri oldu. Eyni zamanda Azərbaycanda müxtəlif beynəlxalq təşkilatların, ekspertlərin iştirakı ilə dinlərarası, mədəniyyətlərarası dialoqa həsr olunmuş müəyyən regional konferanslar keçirildi. Nəticədə Azərbaycan həqiqəti, Azərbaycan tolerantlığı bu dediyim şəxslərin, ekspertlərin dilindən səslənməyə başladı. Məsələn, mən xatırlayıram ki, Roma papası Azərbaycanda bütün dinlərin nümayəndələrinə bərabər şərait yaradılıbdır. Mən Azərbaycan üçün dua edəcəyim. Və yaxud Varfolomeyin mən sözlərini xatırlayıram. Varfolomey deyirdi ki, Azərbaycanda bütün dinlərin nümayəndələrinə, o cümlədən də xristiyanlara yüksək səviyyədə şərait yaradıb. Və yaxud 2-ci Aleksinin mən çıxışını xatırlayıram. O deyirdi ki, Azərbaycanda pravoslavlara yaradılmış şərait hətta bəzi pravoslav ölkələrindən də yuxarı səviyyədədir. Bir sözlə, bizim öyündüyümüz, qürur duyduğumuz o tolerantlıq keyfiyyətimiz Heydər Əliyevin uzaq görən siyasəti nəticəsində həm də beynəlxalq arenaya məhz dünyanın nüfuzlu dini liderlərinin dili ilə təbliğ olunmaq fürsəti imkanı qazandı. Gündüz mənim çox önəmli məqamlara toxundunuz. Az sonra biz mövzuna mehman mərmələr davam etdirəcəyik. Amma hələlik isə Heydər Əliyev və Azərbaycan multikulturalizmi mövzusunda hazırladığımız video materialı təqdim edirik. Ümummilli lider Heydər Əliyevin Azərbaycanda bütün sahələrin, o cümlədən mədəni və mənəvi həyatın inkişafında misilsiz xidmətləri olub. Ulu öndər ölkəmizdə ictimai-siyasi, mədəni-mənəvi və digər sahələrdə xaos yaratmaq istəyən qüvvələrin qarşısını alaraq, xalqımızı vahid azərbaycançılıq məfkürəsi ətrafında sıx birləşdirib. Azərbaycançılıq fəlsəfəsinin təməlində isə multikulturalizm və tolerantlıq ideyaları dayanır. Heydər Əliyev bu ideyaları cəmiyyətin möhkəmliyini şərtləndirən ən vacib amil kimi görürdü. Uzun illər ərzində müxtəlif dinlərin və mədəniyyətlərin nümayəndələri Azərbaycanda dinç və qarşılıqlı anlaşma şəraitində yaşayıblar. Ölkəmizdə xristiyan, yahudi və digər icmaların mövcud olması, onlar üçün əlverişli şəraitin yaradılması bunun əyani göstəricisidir. Ümummilli lider iftar mərasimlərində, müxtəlif dini bayramlarda və tədbirlərdə daim fəal iştirak edirdi. Heydər Əliyevin ölkəmizdə dinə dövlət qayğısının göstərilməsi, ibadət yerlərinin bərpa edilməsi sahəsində xidmətləri Azərbaycanda dövlət-din münasibətlərinin inkişafı baxımından böyük önəm daşıyır. Eləcə də Azərbaycanla İslam ölkələri arasındakı münasibətlərin inkişafı, ölkəmizdə yaşayan digər dinlərin nümayəndələrinə yüksək diqqət və qayğının göstərilməsi, dünyanın dini liderlərinin respublikamıza səfərləri də ulu öndərin uzaq görən siyasətinin nəticəsidir. Azərbaycanın çox millətli olması ilə daim fəxr edən Heydər Əliyevin müdrikliyi nəticəsində multikulturalizm Azərbaycanda dövlət siyasəti elan olundu. Bu siyasət hazırda Prezident İlham Əliyev tərəfindən də uğurla davam etdirilir. Bütün həyatı və fəaliyyəti boyu Ulu Öndər hər zaman mənəviyyat mövzusuna, mətləq mədəniyyətə, ədəbiyyata çox böyük dəyər verirdi və mədəniyyət xadimləri ilə olan görüşləri də, onun çıxışlarında vurguladığı məqamlar da bunu danılmaz şəkildə sübut edir. Çıxışlarından birini isə demişdi ki, həqiqi mənəviyyatı milyonlarla, milyardlarla da almaq olmaz. Amma milyonları, milyardları olan insanlar da cəmiyyətdə mənəviyyatsız heç bir şeydirlər. Siz mənəvi dəyərlərin təbliği fonuna rəhbərləyirsiniz. Bax, Ulu Öndərin dəyər verdiyi bu mənəvi mövzuları sizin fond tərəfindən necə işıqlandırılır? Ulu Öndərin həyata keçirdiyi bu siyasət, bu xətt sizdə nə dərəcədə inkişaf etdirilir?
Mən əvvəlcə fondun mənəvi dəyərlər sahəsində apardığı işdən öncə istərdim ki, Ulu Öndərin Azərbaycan mənəviyyatı, Azərbaycan mədəniyyəti ilə bağlı gördüyü işlərə barədə qısaca məlumat verim. Ümumiyyətlə, bilirsiniz, Sovetlər İttifaqı dağıldıqdan sonra Azərbaycan müstəqilliyini bərpa etdi və Azərbaycan müstəqilliyini bərpa etməklə yanaşı qapalı bir dünyadan açıq bir dünyaya deyək ki, keçid etdi. Qapalı bir dünya Sovetlər İttifaqı idi, müəyyən sərhədlərlə məhdudlaşırdı. Yəni, burada məsələ sadəcə torpaq sərhədindən getmir. Fikirlərin sərhədi var idi, mədəniyyət sərhədi var idi, iqtisadi sərhədlər vardı, sosial sərhədlər vardı, bir çox sərhədlər var idi. Məhz belə bir yəni, imperiyadan qopub, müstəqil olmuş bir dövlətin təkrar müstəqil öz ayaqları üzərində durması üçün dayaqlara ehtiyacı var, sütunlara ehtiyacı var. Təbii ki, bu dayaqlar anidən formalaşmır. Bu, bizim tarixi ənənələrimizdən gələn, tariximizdən gələn, xalqımızın yaşatdığı dayaqlar idi. Amma bu dayaqları tam bərkitmək üçün, daha da gücləndirmək üçün və müstəqil dövləti yaşatmaq üçün həmin dayaqları, belə deyək, çox güclü hazırlamaq lazım idi, möhkəmlətmək lazım idi. Məhz Ulu Öndər bu dayaqların içərisində mənəvi dayaq dediyimiz hissəyə çox önəm verdi. Ümumiyyətlə, dayaqlar iqtisadi olur, sosialdır, siyasidir və s. Amma mənəvi dayaqlar bizim birbaşa Azərbaycan xalqının kimliyi ilə bağlı məsələdir. Bu baxımdan da həmin məsələyə çox diqqət ayırmışdı. Biz dedik ki, Sovetlər İttifaqı dağıldıqdan sonra Azərbaycan müstəqil dövlət olarkən açıq bir dünya ilə qarşılaşdı eyni zaman. Bu açıq dünya qlobal dünyaydı. Artıq yəni Sovetlər İttifaqında kim deyildi, düşüncələr fərqli idi, təsirlər çox idi. Ona görə də bir xalqın kimliyini qorumaq, dövlətçiliyi qorumaq, mədəniyyəti qorumaq üçün xüsusilə də qloballaşan bir dünya qarşısında çox çətin idi bu. Heydər Əliyev çox böyük addımlar atdı. Məhz dilimizlə bağlı, dinimizlə bağlı, bayrağımızla bağlı, yəni milli kimliyimizlə bağlı, mədəniyyət xadimlərimizlə bağlı, ədəbiyyatımızla bağlı, adət-ənənələrimizlə bağlı ki, hələ bunu Öndər bilirsiniz ki, Sovetlər İttifaqı dövründə mümkün qədər bunları qorumuşdur. Amma müstəqillikdən sonra isə Ulu Öndər həqiqətən bu sahədə çox titanik fəaliyyət göstərdi. Bilirsiniz, lider olmaq yəni belə sözlə olmur. Ümumilli lider adını qazanmaq üçün xalqın ən çətin zamanında sinəsini irəli verərək o xalqı dünyaya tanıdan, o xalqın varlığını qoruyub saxlayan şəxsə biz ümumilli lider deyə bilərik. Məhz Heydər Əliyevin bu adı qazanması da məhz bu bütün bu sahələrdə gördüyü nəhəng işlərlə bağlıdır. Bugün də həmin, deyək ki, Ulu Öndərin bizə yadigarı olan bu miras dövlətimiz tərəfindən, hörmətli cənab prezidentimiz İlham Əliyev tərəfindən qorunur. Məhz mənəvi dəyərlərin təbliği fondunun yaranması bugün dövlətin mənəvi sahəyə, mədəni sahəyə verdiyi əhəmiyyəti göstərir. Bizim fondumuz 2 ildir artıq fəaliyyət göstərir. Biz fondun fəaliyyət istiqamətlərini qurarkən əsas istiqamətimiz yenə Ulu Öndərin qoyduğu xətt idi. Biraz əvvəl siz həm Gündüz müəllim bəhs etdi, tolerantlıq olsun, azərbaycançılıq olsun, multikulturalizm olsun, ənənələrimiz olsun, tarix, ədəbiyyatımız olsun. Bütün bunlarla bağlı biz Heydər Əliyevin fəaliyyətini işıqlandıran həm kitablar, həm video çarxlar, həm seminarlar, həm konfranslar təşkil etdik. Bu həm Bakı şəhərində, həm Azərbaycanın digər böyük şəhərlərində və eyni zamanda bir çox rayonlarda həyata keçirilmişdi. Həqiqətən də bugün 21-ci əsrdə artıq Azərbaycan müstəqillik qazandıqdan sonra deyək ki, keçdiyi bir yol artıq göz qabağındadır. Yəni bunu artıq hər keçən gün bizim ölkəmizin inkişafı davam edir. Amma bununla yanaşı bizim gəncliyimizin
mənəvi dəyərlərimizə, mədəni dəyərlərimizə də sahib çıxması lazımdır. Təbii ki, biz bu dünyanın bir parçasıyıq, inkişaf etmiş, mütərəqqi bir dünyanın bir parçası olduğumuz üçün mütləq dünya ölkələri ilə inteqrasiya etməliyik, alış-verişimiz olmalıdır, biz təsir etməliyik, onlar təsirlənməlidir, oradan nəsə müsbət şeyləri almalıyıq. Amma bununla yanaşı biz öz varlığımızı, öz kimliyimizi də qorumaq məcburiyyətindəyik ki, bunlar da birbaşa bu mənəvi dəyərlərin burada xüsur olub. Mən bir məsələyə də qısaca toxunmaq istəyirəm bu mövzuda. Bəzən görürük ki, müasir düşüncə adı ilə mənəvi dəyərlərə xor baxış var. Bunu biz sosial şəbəkələrdə görürük, gündəlik həyatda biz rastlaşdıq bəzən. Bəzən müzakirələr olunur, bu məsələ çox müzakirə olunur. Bununla bağlı bilirsiniz, məsələlər bu qədər bəsit deyil məncə. Yəni, milli mənəvi dəyərlər ümumi bəşəri dəyərlərlə belə deyək, qarşı-qarşıya gətirilməməlidir. Əslində, təbii ki, ümumi bəşəri dəyərlər müxtəlif xalqların milli dəyərlərindən, mənəvi dəyərlərinin nəticəsində formalaşıb. Amma elə dəyərlər də vardır ki, o dəyərlər sırf bir xalqa məxsusdur və o xalqı qoruyur. Həm kimliyini qoruyur, həm onu inkişaf elətdirir. O baxımdan, məsələn, belə götürək ki, bayram ümumbəşəri bir dəyərdir. Bunu biz ümumbəşəri bir dəyər kimi qeyd edirik. Amma Novruz bayramı Azərbaycana məxsus, düzdür, başqa ölkələrdə də, amma bütün ölkələrdə bu, deyək ki, keçirilmir. Amma Azərbaycanda çox təntənəli şəkildə keçirilir. Bu, bizim milli mənəvi dəyərimizdir. Və yaxud da buna başqa bayramlarda biz keçirə bilərik. Və yaxud da belə deyək, vətəni sevmək hər bir ölkə üçün ümumbəşəri bir dəyərdir. Amma Azərbaycan torpağı üçün ölmək, şəhadət məsələsi azərbaycanlılar üçün mənəvi dəyərdir. Ona görə mənə gəlir ki, bu məsələlərdə xüsusilə gənclərimiz diqqət eləməlidirlər. Çox önəmli bir məqama toxundunuz vətən sevimsi məsələsinə. Hər dəfə ümumilli liderlə bağlı proqramlar hazırlayanda, onun haqqında deyilən fikirlərə, onun özünün işlətdiyi, bugün kəlama çevrilən bir çox fikirlərə nəzər salanda, eyni zamanda video materialları izləyəndə, onun Azərbaycan şeirini deyərkən qəhərləndiyi məqamı həqiqətən adi şəkildə izləmək mümkün olmur. Bu, onun vətənə olan elə sevgisinin ən böyük ifadəsi idi, isarı idi ki, onun o qəhərləndiyi məqamda dinləyən şəxsin də qəhərlənməməsi məncə mümkün deyil. Yəni, vətənə olan sevgidən danışırız, bəli, vətənə olan sevgini aşılamaq üçün bəzən elə o kadrı izləmək belə, o kadrın nümayişi belə yetər. Səməd Vurğunun sözlərini təkrar etmək istəyirəm. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı? Könül candan. Azərbaycan. Azərbaycan. Bəli, Multikulturalizm verilişində biz bugün Azərbaycan və Azərbaycanın ümumilli lideri Heydər Əliyev haqqında danışırıq. Verilişimizin qonaqları ilə bərabər biz bir çox məqamlara toxunduq. Amma mən istəyərdim ki, həm Gündüz müəllim, həm də Mehman müəllim, Ulu Öndərin bizə miras qoyub getdiyi çox dərin və zəngin bir irs var. Bax, həmin irsin yaşadılması. Bugün həmin irs nə dərəcədə yaşadılır? İstər mənəvi, tolerant və multikultural baxımdan bununla bağlı fikirlərini bölüşsünlər. Biraz öncə də qeyd etdiyim kimi, söhbət əgər tolerantlıqda, multikulturalizmdən gedirsə, 90-cı illərdən əsası qoyulmuş bu siyasətin bugün uğurla davam etdiyini biz şahidik. Əgər 90-cı illərdə qısa bir müddətdə məscidlərimiz Bibi Heybət ziyarətgahı başda olmaqla təmir edildisə, eyni zamanda Ulu Öndərin dövründə Şərqi Avropanın ən böyük sinagogu açıldısa, eyni zamanda 2001-ci ildə Bakıda Rus Pravoslav kilsəsi
yenidən qurulub, dindarların istifadəsinə verildisə, cənab prezidentin dövründə isə bu siyasət uğurla davam etdirdi və bununla bağlı kifayət qədər faktlar saymaq mümkündür. Məsələn, cənab prezidentin dövründə isə ilk olaraq Təzəpir məscidi yenidən quruldu, Əjdərbəy məscidi yenidən quruldu, Gəncə İmamzadə ziyarətgahı yenidən quruldu, İçəri Şəhər Cümə məscidi yenidən quruldu, Azərbaycanın ən qədim məscidi olan Şamaxı Cümə məscidi yenidən quruldu. Eyni zamanda bölgənin ən böyük məscidi olan Heydər məscidi, Ulu Öndərin adını daşıyan Heydər məscidi inşa edildi. Buna paralel olaraq, elə Ulu Öndərin dövründə torpaq sahəsi ayrılmış Azərbaycanda, Bakı şəhərində böyük bir katolik məbədi inşa edildi. Həmin katolik məbədinin 2008-ci ildə açılışı mənim xatirimdədir. Orada Vatikanın dövlət katibi Tarcisi Berton iştirak etmişdi. Çıxışından yaxşı bir məqam mənim xatirimdədir. O dedi ki, Azərbaycan Avropaya təkcə neft-qaz deyil, həm də multikulturalizm, tolerantlıq ixraz etməlidir. Katolik kilsəsi ilə yanaşı Bakıda Rus Pravoslav Dini Mədəniyyət Mərkəzi inşa edildi, yenə cənab prezidentin ayırdığı vəsait hesabına. Bundan əlavə 2011-ci ildə Bakı şəhərində dağ yahudiləri üçün sinagog yenidən inşa edildi. Qubada sinagoglar bərpa olundu və 2010-cu ildə isə Bakı şəhərində Yahudi məktəbi, Abad Avner Yahudi məktəbi istifadəyə verildi və bu gün də həmin məktəb davam etdirir. Üstəlik, bu tolerantlığı, multikulturalizmin beynəlxalq səviyyədə Azərbaycanın bir mənəvi irsi kimi, Azərbaycan xalqının xüsusiyyəti kimi təbliğ edilməsində də böyük işlər görüldü. 2009-cu ildə Bakı prosesinə start verilibdir. Bugün Bakı prosesi uğurla davam etdirir. Yəni, əgər Ulu Öndərin dövründə biz mədəniyyətlər arası, dinlər arası dialoqun belə deyək, əsas iştirakçısı idiksə, hazırda biz bu prosesin əsas iştirakçısından daha çox təşkilatçısına çevirmişik. Bugün dünyada fəxrlə deyə bilərik ki, əgər söhbət mədəniyyətlər arası, dinlər arası dialoqdan söhbət gedirsə, ilk ağla gələn Bakı şəhəridir. Əgər dünyada dinlər, mədəniyyətlər arası dialoqla bağlı hər hansı bir tədbir keçirilirsə və yaxud hər hansı bir ideya varsa, hər hansı bir təklif, təşəbbüs varsa, Azərbaycanın dəstəyi olmasa, Azərbaycanın razılığı olmasa, bugün onu Azərbaycansız realizə etmək mümkün deyil. Yəni, belə demək mümkündürsə, bugün Azərbaycan dinlər, mədəniyyətlər, sivilizasiyalar arası dialoqun mərkəzinə, lokomotivinə çevrilib. Bu, Ulu Öndərin əsasını qoyduğu siyasətin bugün uğurla davam etdirilməsinin əyani bir nümunəsidir. Son olaraq nəyi demək istəyirəm? Tolerantlıq, multikulturalizm nə üçün bu qədər bizim üçün önəmlidir. Nə üçün Ulu Öndər və bugün də cənab prezident bu siyasətə, bu dəyərlərə bu qədər önəm verir? Çünki multikulturalizm, tolerantlıq cənab prezidentin dediyi kimi, əgər həyat tərzidirsə, eyni zamanda bugün dünyanın ehtiyac duyduğu önəmli bir ehtiyacdır. Dünya üçün önəmli bir ehtiyacdır. Əgər biz sülh istəyiriksə dünyada, əgər biz bəşəriyyətdə əminamanlıq olmasını istəyiriksə, inkişaf olmasını istəyiriksə, tolerantlığı, multikulturalizmin alternativi yoxdur. Əslində, multikulturalizmin alternativi var, ksenofobiyadır. Multikulturalizmin alternativi nədir? Zorakılıqdır, islamofobiyadır, ksenofobiyadır, antisemitizmdir. Bir sözlə, əgər dünyada sülhün, əminamanlığın bərpası üçün çalışmaq lazımdırsa və bunun üçün ən yaxşı belə deyək, qüvvələr, ən mütərəqqi qüvvələr cəmləşibdirsə, fəxrlə deyə bilərik ki, bu cəmlənən qüvvələr əsasən Azərbaycanın ətrafında olan qüvvələrdir. Buyurun, Mehmet Əli, siz Heydər Əliyev irsinin yaşadılması və bugün bu irsin yaşadılması üçün görülən işlər haqqında öz fikirlərinizi bölüşün. Ulu Öndərin siyasi xəttini davam elətdirən, uğurla bunu inkişaf etdirən hörmətli cənab prezidentimiz bu sahədə bugün çox böyük işlər görür. Biraz öncə gündüz müəllimdə qeyd etdiyi kimi artıq Azərbaycan dünyanın mədəniyyət mərkəzlərindən birinə çevrilib, tolerantlıq mərkəzlərindən birinə çevrilib. Bir çox beynəlxalq konferanslar, seminarlar, orələr Azərbaycanda keçirilir. Bu əyani sübutdur ki, bugün Azərbaycan Ulu Öndərin mənəvi dəyərlərinə, mədəniyyət sahəsindəki siyasətini
davam etdirir və inkişaf etdirir. Ümumiyyətlə, Azərbaycanda mən bu siyasətin dövlət tərəfindən həyata keçirilməsini iki istiqamətdə ayırmaq istəyirəm. Bir, sırf dövlət qurumları tərəfindən həyata keçirilməsi, ikinci isə qeyri-dövlət qurumları tərəfindən həyata keçirilməsi. Təbii ki, dövlətin aidiyyatı qurumları istər Mədəniyyət Nazirliyi olsun, istər bu sahə ilə bağlı müxtəlif mərkəzlər olsun, teatr və s. və s. Mən bunların hamısını burada sadalamaq istəmirəm. İstər təhsil sahəsində olsun və s. Bunlar dövlətin bu sahədəki fəaliyyəti, istiqamətini deyək ki, davam etdirirlər, inkişaf etdirirlər, tənzimləyirlər. Amma ikinci qeyri-dövlət qurumlarına gəldikdə bunlar müxtəlif QHT-lər, müxtəlif deyək ki, birliklər, könüllü birliklər olar. Amma mən burada xüsusilə Heydər Əliyev fondunun adını qeyd etmək istəyirəm. Çünki Heydər Əliyev fondunun qurulduğu gündən ki, adı Ulu Öndərin adını daşıyır. Sırf Azərbaycandakı mənəvi dəyərləri sadəcə Azərbaycanda tanıdılmasına deyil, daha çox bu dəyərlərin dünyada tanıdılmasına istiqamətləndirildi və biz bunun bəhrələrini bir müddət sonra görməyə başladıq və bugün də həmin bəhrəni biz görürük. Çünki Azərbaycan xalqı çox zəngin mədəni mənəvi irsə malik bir xalqdır. Biz tarixdə bir çox mədəniyyətlərə ev sahibliyi etmişik. Biz monoton bir ölkədə deyilik. Burada müxtəlif xalqlar yaşayır, müxtəlif dinlər və bu bizim zənginliyimizdir. Bilirsiniz, bugün bizim müharibə apardığımız, bizim torpaqlarımızı işğal edən bədnam qonşumuz durmadan bizim mədəni, mənəvi sahəmizlə bağlı dünyaya car çəkməyə çalışır ki, bunlar mənimdir, bunlar mənim dəyərlərimdir. Amma həqiqi düşmənimizin həm həqiqi simasını göstərmək, həm də özümüzü tanıtmaq baxımından mütləq bunun dünyada çox geniş işıqlandırılmasına ehtiyac vardır. Məhz Heydər Əliyev fondu bu sahədə həqiqətən də çox böyük layihələr həyata keçirdi. UNESCO-da və digər deyək ki, beynəlxalq qurumlarda, təşkilatlarda Azərbaycanın tanıdılması, Avropanın, Amerikanın çox böyük şəhərlərində, mədəniyyət mərkəzlərində Azərbaycan təbliğatında sahəsində böyük işlər gördü. Və sonda onu demək istəyirəm ki, mən xüsusilə məktəblər arasında, gənclərimizin arasında dəyərlərimizin təbliği çox vacibdir. Təbii ki, onların elmi baxımından inkişafı, onların dünyanı tanıması, onların dünya görüşünün artırılması, beynəlmiləl düşüncəsinin artırılması çox vacibdir. Amma onlar qədər də bir Azərbaycan kimliyini biz onlara tam vermək istəyiriksə, Azərbaycançılıq şuurunu tam onlara aşılamaq istəyiriksə, mənəvi, milli, mədəni dəyərlər sahəsində bundan sonra da çox böyük işlər görməliyik. Ulu Öndərin bu sahədə bizim üçün, deyək ki, qoyduğu mirası yaymalıyıq, bu xətti daha da irəli aparmalıyıq deyə düşünürəm. Təşəkkür edirəm Mehman müəllim, Gündüz müəllim, dəyərli söhbətinizə görə. Bu mövzu olduqca geniş bir mövzudur. Biz sadəcə təriyadan bir damla olaraq təqdim edə bilərik. Çünki Ulu Öndərlə bağlı toxuna biləcəyimiz məqamlar, mövzular, faktlar və nümunələr yəni saysızdır. Və sizin son sözünüzə gətirəcəm. Ulu Öndərin, mən həmişə fəxr etmişəm, bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Fikri də elə bizim o mənəvi dəyərlərin təbliği və qoruması istiqamətində düşünürəm ki, əsl şüar olacaq bir fikirdir. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qurur mənbəyidir. Mən həmişə fəxr etmişəm, bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Bir daha təşəkkür edirəm. Dəyərli izləyicilər, sizə xatırladıram ki, biz bugün multikulturalizm verilişindən Heydər Əliyev və Azərbaycan multikulturalizm mövzusundan söhbət açdıq. Proqramımızın qonaqları isə dini qurumlarla İş üzrə Dövlət Komitəsinin sədri müavini Gündüz İsmayılov və Mənəvi Dəyərlərin Təbliği Fondunun icraçı direktoru Mehman İsmayılov idi. Sağ olun, yenidən görüşmək ümidi ilə. Salamat qalın.